İndi Türk dünyası var, şöhretiyle, şanıyla. Azad etti yurdumu şehitler öz qanıyla. Hamlıqla xalqımız minnətdarıq sizlərə. Bu sevinci xoş günü yaşatdınız bizlərə. Səndən ayrı bircə gün döyünmədi qəlbimiz. Özümüzlə apardıq, hara getdik dərdi biz. Gəlmişəm huzuruna, gəl görüşək kəndimiz. Sözü söhbəti duzlu, xoş gördük ay nurlu. Ağarıbdı saçların, nə yaman qocalmısan. Neçə övlad itirib, zülümlərdə qalmısan. Ay gül açan kəndimiz, saralmısan, solmusan. Çöhrəndə bir soyuqluq, əllərindəki buzlu. İcaza ver bağrıma, basım səni Novruzlu. Burada keçib gəncliyin, dostlarla xoş yayı. Səslənib hey uzaqdan, axırmı qarqar çayı. Keçmişimiz sildilər, itib bağların sayı. Qozlu paşalar bağı, şirin uşaqlıq çağı. Nə günə qoy vallah vətəni düşmən yağı. Dağılıbdı hər evi, hər binəsi ocağı. Tayaxmır həzin-həzin, onda axan kəhrizin. Gərək dönəm Ağdama, yalvaram dizin-dizin. O çöl məhəlləsində yeri qalar evimizin. Xatirədir hərəsi, gedim görüm neyniyir indi Murad dərəsi. İndi yanındayıq biz, inildəmə, ağrıma. Bircə hay ver çağrıma, ay Novruzlu ayaqda. Basım səni bağrıma, basım səni bağrıma. Gel de gel. Ne geçse almışım. Evi burada. Burası Şirinlerle mi eviydi? O taraf Sabit Tacir'in eviydi. Ya bura bizim mescidimizdi, Allah'ın evidir. Allah gelip burada namaz kılmağı, oruç tutmağı, ziyaret eləməyə qismət eləsin, yaşamağa qismət eləsin. Allah'a qurban olun. Bu günə min şükür, Allah şəhidlərimizə rəhmət eləsin. Amin. İdris müəllimin evi. O getdim Artisan kökünü tapandan sonra. Evdeki çarı. Gedə sölməliyə. Kamil günü. Kazımov. Evləri buradır. Bayıtlı adam. Rəhmətli Şakir Fazıl var. Kazımov. Qır. Çöl məhlədən ulancarı qırdım. Dört yolumuz buraydı. İnqilabçının zaboru, Ramizgilin evi. O tarafta Kamil Dağgilin evi olub, o tarafta Ataşgilin evi olubdur. Bura Rəşməlinin zaboruydu. Burada Baxtiyargilin, Məhəmməd Dağgilin evi. Deyir o taraf Xanlar Dağgilin evi. Buradan görün nə çıxardı, tədə çıxardı. Bura Rəşim əlimin evidir. Bura Məhəmməd Dağgilin evidir. Burada bağlaq evidir. Buraya da qaz torpası gedir.
Bura bizim peynir suyumuz yerdi. Bura Baxtiyarcının tuğlası, ora evləri. Bu biri tərəf Şayıqçilin həyətidir. Buradan Şayıqçilə giriyordum. Bura Ay bizə sağ ol. giriyor. Hə. Ha, bizim darvazamız buraya. Sizin darvazı içəridəydi biraz. Ha, buradayım. Bizlər darvazamız. Biri Ərzada Allah. Burada kuyumuz olur. Koca bu kuyuya bakın görün. Bu kuyu ne yerden? Aynen öldü mü? Ha doğuşanın biri gitti. He. Kaçıram. Bak buna kadar. Bizim su kuyumuz olur. Hadi biraz versin. İhtiyar. Orada bizim su kuyumuz olur. Bu kara incili. O kara bozumsuz inciliydi. O tarafta da bir tane karıncılımız var. Yakın o da onun küçüğüydü. Bilirsin nerede? Burada da bizim orası programımızıydı mı? Buradan böyle hamsi, bağ, ne bileyim, müzik. Burası bağımızıydı. Burası Devşer mağaraydı. Mavisiydi. Bunlara yerden ispanı. Yani sıfamızı bak böyle dağıdı. Yağın ki yandırıflar da. Evet, tutarlar da hissi yukarılara bak. Ha. İyi görsen orada yanıklar görsen. Hə, Taxtalar yanık. Nasıl yanıq? Ha, yermenin. Burada servantımız vardı. Servantın içine yığmıştım. Gülbələri sırayla beləsinə piramida kimi düzəltmişdim. Qəzək vermişdim. O içindeki kavgaşığı da yırdım apardım orada. Krustalları da gizledim ki güya bir de gelecek. O kısmet olmadı. Ondan sonra kısmet olup indi gelmiş ya da lele çöçüp yurdu kalır. Şimdi o. Müşravandı. Ha yok biz de tapmadık aparıfla. Onun hallolunmuş ya bir tane burada onun aideliğe tullanıp getirdik. Bu keçme ne yer var öyle olubdur. Yürüp buradan tullanırdık oyca buca. Yani ayak değmesin. Bizim aramızda bak sefer bir olubdur. Bu da rahmetli Cigancı'nın evi değil. Bunlar mal söylerlerdi. Ya bu da kahramanın evi. İşte de Yok Valih'in evi de o birisi kahramanın evidir. Rahmetli Kurbancı'nın həyətidir bura. Və Kurbancı'nın dədə yurdu. Kurbanı öz... Hə, bir ama sonradan təzə yurt. Hə. Ya. Ha, doğuşan bunu görüyor, ne hala salır. Buna bak. Ay. Səsləyəcəyim ki, yaşıl inciliydi bu, uzun. Armut kimi uzun olurdu. Bunların həyətində her bütün ağaçlar demək olar ki, Allah hamısına, bu aileden kim rəhmətə gedib hamısına, Allah qən rəhmət edin. Buranın hamısı elə bilirik ki, öz həyətimizdir. Buranın fındığında, armudunda öyle bol olurdu. Her şeyin hamısını biz yiyirdik. Hala arada deyirdim ki, istəyirsinizsə, sizə də yığın verin, yiyin. Biraz məsafə var idi. Onlara gelen yol buraydı. O buraya gelirdi, onların evine gelirdi. Ay sağ olun. Demek buradan da böyle Salih'in evi. Salih'in evi. Yağın çoğru olar. O tarafıydı. Belki fırlatıştılar, sonra böyle olacak. O Salih'te Acil'in eviydi. O yarı kəsikdə onlar da bizimki olacaq. Salih'in de. Gideceğim de olacak galiba. İyi. Alamız idi. Buraya
ilə nə boyda at gedirdi, yadından düşürdü. Yadımdadır. Bizim Yadımdadır. bak suyumuz buradan gelirdi. Ha, siz tərəfə sordunuz. Yelkin demək, buranın sonradan zabur edin. Yelkin həyətində incirlərə bax. Allah'ın toğlasıdır. Allah'ın toğlası 2 dənə idi, biri buradaydı, biri evine atar. Bilirəm. Bu da İldirim dayıgilin toğlası zalıdır yani. Hə, oradan da girdin, düz gedirdin evlərin. O ev onların içində. Hə də o evdə onların ki. Ağaçlı zatdır. Ayağın altı yumuşaq olanda qorxma yine. Təzə töymədi. Hə. Qaldıqlarını da qaranda doğuşan qırdadır. Bu Adəmin evidir. Kim ədəbə? Bu rəhmətli Səttarın evidir. Şakogil'in evidir. Oradan nene Sabir'in boş həyəti idi. Qurbanla bölbür. Ay sağ ol. Sonra Qurbanın yarım tikilisi var orada. Bildim. Ondan sonra gedir Əhəd, İlqar, o bir tərəfə Aslan. Onlar oyca gedir. İlhamın evi oldu, deyil. Hə, o qıraqşır. Ay sağ ol. Bu Bağmanın evidir. Yon elə bir ki belədir. Ondan oyca da elə bir ki Salmanın evidir. Toşana bax, toşana bax. Gördün getdi, Kulaqları gördüm, hə, özü Gedir gördüm. tərəfdə balaca rəhmət Salmanın evidir. Allah rəhmət O tərəfə Qəzənfərin evidir. Bax demək elə ki, bunun arxasındakı da Ramilin evidir. Bax, bu da İldirim əmgilin evidir. Haydi da vay. Haydi da. Hə, öz ata yurdumuza xoş gəlmişsən. Oy. Allah atana, anana rəhmət eləsin. Allah ölənlərinə Bacına, qardaşına rəhmət eləsin. Allah sən Allah yavərə, canını sağ əliyə eləsin. can sağlığı versin. Ha, bax, burası sizin dədə yurdumuzdur. Allah köçüb gəlib elimizdə, obamızda yaşamağa qismət eləsin. Amin. Gəlin yaxınlaşaq, görək nə var, nə yox. Allah özü qorusun. Amin. Canımızı sağ eləsin. Bax, burada böyüyüb başa çatdığını buradır qəzən. Bəli. Allah Ceyran xalıya da, xan dayıya da rəhmət eləsin, özümə rəhmət eləsin. Sağ ol qadınım, Allah ölənlərinə Yavərin rəhmət eləsin. əziyyəti olur, yavər Allah can sağlığı versin. Sağ ol, sağ ol. Torpaq üstündə yavərin də əziyyəti olur. Rəhmətli şəhidimiz Əzimin əziyyəti olur. Allah rəhmət eləsin ölənlərə. Tüm şəhidlərimizə Allah rəhmət eləsin ki, onların sayəsində gəlib biz bu 32 ildən sonra buranı görə bilirik. Allah sağ rəhmət eləsin ay ata, ay ana. Ay qardaş. Ay kəndimizdən rəhmətə gedənlər, dünyasını dəyişənlər. Allah hamınıza rəhmət eləsin. Amin. Kaş belə görməyəydik yerimizi şimdi. Allah fəxr deyərək. Allah erməninin bəlasını versin. Amin, amin inşallah. Verə Allah gəl. sənin də canını sağ eləsin qardaş. Sənin səbəbinə gəldim, çıxdım bura. Evet, çok sağ ol kardeş. Çünki arzumu yüzlüyü gələ bilmirdim. Çox adam bura gələ bilmirdi. Allah Günlərim Allah səni var eləsin ki, Canınızı sağ doğma eləsin. Yurdumuza, boya başa çatdığımız evimizi gördüm. Pis vəziyyətdə olsa da. bu günə də şükür. Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində gəlib biz belə yeri görürüksə bu günə də şükür. Allah şəhidlərimizə rəhmət eləsin hamısına. Qazilərimizə can sağlığı versin. Ya bax belədir. Amma Əkrəm elə söz arasında deyəndə sizin xeyli kubikiniz var ha. Bərpa eləyib yaşamaq olar. Allah canınızı sağ eləsin qa. Dəmir karavatlarımız ay qamətdə. Ay aman. Burası zalımız idi. İki otağında yan yana oradaydı. Ay aman. Allah yedim yiyirsin ay. Bizim evimiz. Yine Qaməttin Allah size can sağlığı versin. Yaməttin qardaşımızın da Allah canı sağ eləsin. O da çox işıqlandırır kəndimizi. Bağmanın Allah canı sağ eləsin. Gözəl sözləri var, şeirləri var. Sağ olun, Allah canınızı sağ eləsin. Allah, Sağ ol qadın. mən ancaq arzuladığım odur ki, elimizdə, obamızda gəlib az da olsa yaşamağa Allah qismət eləsin. Amin. Amin. Var ol, var ol. Sağ ol qadın. Bu günə də min şükürlər olsun. Şükür, çox şükür.
Bak bura Şahmardan bile giden yol. Haydi dedim. Buca hayatı. Allah rahmetli Yazımın. Yaşar'ın evi de öyle o. Ha bak Yaşar'ın evinden de böğründen aşağı Elmircil biz baş başa götürmüştük bak oralardan. Başa Şalmanlar hanı. Elinin evi de o taraftaydı. Elin evi Daştepe'deydi. Bilmirəm oru. Ben bile değil o qıraqdakı o balaca ev var. Bak səhv eləmirəmsə. İri gelişlerden yalan yapmıştı. Burada İslamgilin, Balolan əmgilin evi deyil. Haydi de vay. Evet efendim. Rəhimgil evi hanı be qal. Gözə görək. Bəlkə bir səhbildir, gözdə bir sədər. Yox, elə düzdür. Yox. Ola bilər ki, Allah rəhmət eləsin, ay Şahmarda. Şahmar da. Ay Mahmud, ay aşağı Allah sizə rəhmət eləsin. Hamısına Allah rəhmət eləsin. Burada onların eviydi. Mahmar xala, hamısına Allah rəhmət eləsin. Rəhim qala, burada sizin evinizdir. Bura sizin ata yurdumuz. Kötü gəlib yaşamağa Allah qismət eləsin. Amin. Allah erməniyə minnətlər eləsin. Amin. Bax demək 30 neçə ilsə bundan qabaq bax bastırılan gör nə qədər ömrü tapdırsa bu. Hələ bu həmən haqq hesabdır. Elədir. Gedək, Bax, gedək. bura hələ toğlamız olur. Bura darvazamız olur. Bura evimiz olur. Allah erməninin bəlasını versin. Nə günü də qoydular bizi. Bizim evlərin gözləridir. Ey dədəm ay. Bu da bizim artımamız idi. Bu da bizim padvalımız idi. Xaladenikimiz. Xaladenikimiz. Bunlar da evin qabanı rəhmətli şaxı vurduğu bəzəkli daşlar. Ey dədəm. Bu sənin evin idi o. Daştepe'de tiktiğimiz eviydi. 100% yaxına gedə bilmirik şeylə. Ah, 100% sənin o. Buralarda Silya müəllimginin zaboru. Silya müəllimin evi. Oralar hamısı qaçagilər, tahirgilər. Üzü belə Daştepe. Heyf səndən Noruz'dur, heyf. Çöl məhəllədir ha buralar. Bax buralar hamısı çöl məhəllənin evləri. Bax buralar daşlı təpədir. Bax buralar gölkən o hündür evlər. Daşlı təpənin evləri. Oğlum dedemgilin evidir, Baloğlan dedemgilin. Orada bizim evdi gene. Heyf sana kendimiz heyf. Gaz peçi, bozqa. Bozqa, nə bilim, burada Haydi adam. bacımın qazanının qapağı. Allah rəhmət eləsin. Süleyman dayıya, Şəkürə nəniyə. Allah rəhmət eləsin. Gəhrə. Evet, tabii. Dəhrədə dəhrəlik qalmış. Bu da bizim dəhrəmiz. Yox, bir dənə incillər var. Sən
Gül açıb Novruzluğumuz ay Qaməddin. Qaməddin, Novruzluğumuz çiçək açıb. Yuxu qədər 10 qadır çıxardılar, deyim o 10 yeridir, çökək. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Dünyasını dəyişmiş Novruzlularımıza Allah rəhmət eləsin. Novruzluğumuz gül açır yavaş-yavaş. İnşallah yaxşı olar. Bura Məhəmməd Tacir'in toğlasının aralığıdır, dar aralıq var idi. Qoz buradaydı, qoz buradaydı. Bizim de o çürük setka, toxunma setka buradaydı. Qaməddin Qulançar yığdı. Qulançara bax.